Salam, hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni gözəl təmirli mənzilimiz satışa çıxıb. Mənzilimiz təcili satılır. 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Ümumi sahəsi 37 kvadrat metrdir. Mənzilimiz gözəl zövqlə təmir olunub. Gördüyünüz kimi zal. Pol laminatdır. Mənzilimizin otağında, otaqlarında istiqi radiatorları qoşulub, jaylıyız. Mənzilimiz iki otağa düzəlib. Cəhərkən dəhlizdə belə bir mətbəx. Yataq otağı. Sanitar qovşağı. Gördüyünüz kimi mənzilimiz gözəl zövqlə təmir olunub. 6 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Mənzilimiz təcili satılır. Qiymət 34 min manat təşkil edir. Abunə olmağı unutmayın.